Azərbaycanlı jurnalist Əfqan Muxtarlıya Balakən rayon məhkəməsində hökm oxundu. Yəni onu 6 il azadlıqdan məhrum etdilər. Biz də bilirik Əfqan Muxtarlı Gürcüstandan oğurlanıb aparıb, yəni bu belə bildirilir, amma Azərbaycan hökuməti başqa şey deyir və Əfqan Muxtarlı son günlərə qədər sizinlə bir yerdə olub. Yəni bu hökmə, bu hadisəyə istəyədik münasibət bildirəsiniz. Bəli, Əfqan Muxtarlı barədə 12 yanvar 2018-ci ildə Balakən şəhər məhkəməsi tərəfindən bəli, çox belə olduqca qurama, olduqca çox belə qobudçasına hazırlanmış bir cinayət işinə müvafiq məhkəmənin hakimi Ümbətov 6 il iş kəsdi. Mən o birinci sualınızın əvvəlinə qayıtmamışdan qabaq burada bir şey demək istəyirəm. Fikir verin, təxminən son həbs olunmuş 5-ə qədər jurnalistə, mətbuat işçisinə 6 il hökm olunub. Ən son 2017-ci ilin sonu Əziz Orcova və 2018-ci ilin əvvəl Əfqan Muxtarlıya da eyni il, yəni 6 il iş kəsilib. Mənə gəlir ki, jurnalistlərin bunu diqqətə saxlasınlar və gələcəkdə bu simvolik rəqəmə çevrilə bilər jurnalistlərin müdafiəsi ilə bağlı. Əfqan Muxtarlı təbii ki, Gürcüstandan oğurlanıb, onu hamı bilir. Gürcüstandakı cinayət, qaldırılmış cinayət işinə diqqət yönəltmək istəyirəm. Gürcüstandakı cinayət işinin materiallarına görə o günü Gürcüstan ərazisində bir dənə də olsun kamera işləməyib. Prezidentin Əfqan Muxtarlı qaçırılandan sonra verdiyi bəyanatda belə bir cümlə var. Bu hadisə Gürcüstanın suverenliyinə və təhlükəsizliyinə qarşı qəsddir. Və cinayət işinin yoxlayan adamlar görə bilər ki, prezident nə qədər haqlıdır. Elə çıxır ki, həmin günü Gürcüstan Respublikasının ərazisində kamera işləməyib və bu dövlətin güvənliyinə qoruyub. O günü bu ölkədə başqa şeylər baş versəydi, bunlar necə müəyyən olunacaqdı? Sərhəd keçid məntəqəsində kamera işləmir, şəhərin mərkəzində kamera işləmir. Şəhərin ən mərkəzi yerlərinin birində Əfqan marşrut minibusu əyləşib, evinə getmək olan yerdə banklar var, kazinolar var və s. şeylər var, apteklər var və hamısının kamerası var, amma deyirlər işləməyib. Gürcüstan hüquq mühafizə orqanları Əfqan qaçırılandan sonra məşğul olduqları ən yaxşı iş özlərinə görə dəlillərin yox edilməsi olub. Kamerada görüntülərin silinməsi olub. Bir, ikincisi, Əfqanın qaçırılandan sonra Azərbaycanda ittiham olunan maddələrin ən absurd hissələrindən biri də odur ki, Əfqan güya çay keçib Azərbaycana gedərkən yaxalanıb, amma Əfqanın ayağındakı ayaqqabı, həm də ayağındakı belə deyək də, təxminən parça materialına yaxın materialın ayaqqabı qupqurudur. Bu hadisədən sonra Azərbaycanlı, Gürcüstanda yaşayan Azərbaycanlı siyasi aktivistlərin, mühacirlərin vəziyyəti nədir? Yəni, hal-hazırda kiməsə təhlükə varmı yəni, Gürcüstanda? Yəni, Gürcüstan güvənli yer qalırmı, yoxsa ki, təhlükədədir Gürcüstan Azərbaycanlı mühacirlər üçün? Bu hadisədən sonra burada olan o dönəmin aktiv siyasi mühacirlərinə qarşı da bir çox tədbirlər görüldü, yaxın izləmələr, xəbərdarlıqlar və eyni zamanda bir çox şübhəli hərəkətlər baş verdi ki, o mühacirlərdən artıq Gürcüstanda demək olar ki, heç kim qalmayıb məndən başqa. Hətta Əfqan Muxtarlının müdafiəsini rəsmən boynuna götürmüş hökumət belə Leyli xanımı bu izləmələrdən, bu narahatçılardan qutara bilmədi. Əfqan Muxtarlının həyat yoldaşı Leyla. Həyat yoldaşı Leyla və qızı Nuraya qarşı artıq ciddi, qorxulu situasiya yetişdiyinə görə Leyli xanım qəfil ani bir qərarla Gürcüstan tərk etməli oldu və təkrar edirəm ki, o dönəmin mühacirləri o hadisədən sonra o qədər ağır bir şərait yaşadılar ki, heç kim, hətta siyasətlə yox, bizneslə məşğul olan, o dönəmdə bizimlə yaxın münasibət olan insanlar belə bizneslərini qoyub buradan gedəsi oldular. İndi hal-hazırda olan mühacirlərlə bağlı da durum məncə o qədər fərqli deyil, amma o dönəmki kimi də deyil. İndi burada say azdır. Daha çox görünməyən fəaliyyətlə məşğul olan bizim bəzi jurnalistlərimiz var ki, repressiyadan yayınıb gəliblər bura, elə bir ciddi işlə məşğul olmurlar. Ümumiyyətlə, o dönəmki situasiya deyil. Buna baxmayaraq, Gürcüstan hesab edirəm ki, siyasi mühacirlər üçün yenə də təhlükəli və yaxud güvənsiz ölkə olaraq qalmaqdadır.